Neçə il bundan qabaq? Çoxdan. Çox az gedirsiniz? Az az gedirəm. Teatra gedməməyinin səbəbi nədir? Yox, işlə bağlı da, işə gedirik, gəlirik, yəni vaxt olmur gedməyə. Amma belə maraq var da? Maraq var əlbəttə ki, Rus dram teatrlarına gedmişəm, yəni belə bizim milli teatrlarına gedmişik. Daha çox hansı teatr? Rus dram teatrını. Yəni ki, bizim uşaqlar rus dilini də oxuyurdu. Yəni onları tez-tez aparırdıq, yəni ona görə. Sonuncu dəfə 3 həftə bundan qabaq xanımın tamaşasında olmuşduq. Bir də Elçinin qatil əsəri əsasında hazırlanmış tamaşadır. Tez-tez gedirsiniz teatra? Vaxt olduqca. Biraz tələbəyi, həm imkan, həm vaxt. Teatrda heç yadıma gəlmir. Nədir səbəb ona getirməyiniz? Yəni, vaxt yoxdur. Sonuncu dəfə teatrda unutmuşam da vaxt olmuşam. Getmir. Getmir. Nə görə məsələn? Həm düşünürəm ki, tamaşalar maraqsızdır. Valla, teatra biz hər gün baxırıq da, nə deyim sizə ki, hər gün biz baxırıq qurban sizə. Yəni, baxmayanlar indi bilmirəm, elə adama sual verin ki, bilsinlər. Biz hər gün baxırıq. Çox gəlib tamaşalar. Gedən olur ora? Çox gəlib gedən olur. Yaxşı tamaşalara da. Yaxşı tamaşalara. Yaxşı, məsələn, rejissorlarımız, hörmətli rejissorlarımız ki var orada, baxır da tamaşanı necə qoyurlar. Ən yaxşı tamaşa mütləq gəlirlər. Sevə-sevə gəlirlər daha doğrusu. Yalan deyərəm. Yalan danışmağa xoşlamam. Getməmişsiniz? Yox, 2004-dən haradasa Rusiyada olmuşam, getməmişim. Ondan bəri, yəni haradasa 6-9 ilə yaxındır getməm, yalan deyərəm. Bəs getməməyin səbəbi nədir? Səbəb odur ki, yəni iş güc, belə deyək. Nəsə moddan düşüb teatra getmək. Qabaqlar çox getmişdi cavan vaxtı. İndi da yaşım elə yaşdır. İki teatra gedək. Yaşa görədir bu, deyirsiz, yoxsa ki, nə bilim... Bizim valideynlərimiz götürürdü bizi, gedirdi kinoya, da belə teatra. İndi yoxdur nəsə o. Və siz ya... götürüb gedirsiniz övladınızı? Övladı, uşağım yoxdur axı balaca. Bilmirəm, böyükdür qız, Bakıda qalır, o qızımın yanında qalır. İnstitutda oxuyur. Onlar gedirlər. Hə, qızım gəl Bakıda yaşayır, onlar gedirlər. Uşaqlı sirka, kino, teatra gedirlər onlar. Mən yox.